Mən bir dəfə Türkiyədə sizə gəlmişdim, bu evdə sən yenə. Bu sualla Zaur Bəxşəliyev verilişində qonaq olan Künal Zeynəlovaya müraciət edib. Xanım, infacı aparıcı evdən çökmüşük. Təzəyə gəlməlisən indi. Ora yaxşı idi, sonra çökdük amma. Öz evimizi aldıq cavabını verib. Zaur təəccüblə müğənnidən, orası sizin deyildi ki, soruşub. Günə cavabında yox, orada kirada qalırdıq deyib. Aparıcı Künalın yalanını efirdə ifşa edib. Mən o vaxt ora gələndə bəs dedin öz evimizdir, deyə Zaur Bəxşəliyev bildirib. Günel Zeynovar cavabında isə mən elə söz deməmişəm, deyə bildirib.